Güvan Parlament Assambleyası komitələrinin video konfrans formatında 4-cü birgə iclası keçirilib. Onlayn iclasda Milli Məclisin Güvan Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Elnur Allahverdiyev, nümayəndəyətinin üzvləri Nəsim Məhəməliyev, Əli Məsimli, Cavid Osmanov və Qüdrət Həsənquliyev iştirak ediblər. Milli Məclisin Güvan Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Elnur Allahverdiyev gündəlinin ikinci məsələsi Güvan məkanında ərazi münaqişələrinin həllinin hüquqi aspektləri mövzusunda çıxış edib. Bildiyiniz kimi bu il Azərbaycan Qvam parlamentləri arasında e, sədrlik edir. Bundan əlavə biz həm də hüquq məsələləri üzrə komitənin komitədir rəhbərliyi edirik. Bu baxımdan gündəlikdə e, duran birinci və əsas məsələ olan Qvam ərazisindəki müzakirələrin nizamlanmasının hüquqi aspektləri mövzusunda çıxışı mən etdim və həmkarlarımıza da iyul ayında Ermənistanın tovuz istiqamətində törətdiyi hərbi təxribatdan başlayaraq ikinci Qarabağ müharibəsinədək mövcud olan vəziyyəti, müharibənin gedişatı və qazandığımız hərbi-diplomatik qələbə barədə məlumat verdim. Hüquqi aspektlərdən danışarkən bizim haqlı olaraq istinad etdiyimiz sənədlər və beynəlxalq hüquq normaları var. Aydın məsələdir ki, BMT Təhlükəsizlik Şurasının 4 qatnamasının bu istiqamətdə önəmi xüsusidir. Bundan başqa əsas istinad etdiyimiz sənəd Helsinki yekun aktı idi. Burada sərhədlərin dəyişdirilməsinin mümkünsüzlüyü xüsusi vurğulanır. Ermənlər öz müqəddəratını təyin etmə prinsipinə istinad edirlər. Ancaq fakt ondan ibarətdir ki, yekun akt öz müqəddərətini təyin etmə prinsipinin BMT nizamnaməsi, beynalxalq hüquq norma və prinsipləri, xüsusilə də ərazi bütövlüyünə uyğun şəkildə ifadə edilməsi təsdiq edib, təsbit edib. Eyni zamanda Qvamın özünün qəbul etdiyi sənədlər var. Məsəl üçün Kiyev bəyanatması var ki, bəndləri dəqiq və konkret şəkildə ərazi bütövlüyü prinsipin üstünlüyünü təsdiq edir. Bu yanaşma tək Azərbaycan deyil. Təşkilat daxili müttəfiqlərimiz üçün də əsas istinat nöqtəsidir. İcrasda azad ticarət zonalarının yaradılması, iqtisadi ticarət münasibətlərinin intensivləşdirilməsi, gömrük sahəsindəki əməkdaşlığın dəyərləndirilməsi barədə mövcud vəziyyət müzakirə olundu. Ancaq xüsusilə qeyd etmək istəyirəm ki, Azərbaycanın hərbi qələbəsinə müttəfiq dövlətlərdən olan həmkarlarımız hər bir məsələnin müzakirəsində toxunurdular ki və vurğulaydılar ki, Azərbaycan Qarabağın işğalına son qoymaqla tək özünün problemini həllini deyil, həmçinin postsovət məkanındakı münaqişələrin çözümü istiqamətində ciddi uğura imza atıb. Məsələn, Moldova nümayəndə heyətinin rəhbəri Aleksandr Jüzdan bildirdi ki, Azərbaycan bu qələbəsi dondurulmuş münaqişələr anlayışının alt üst etdi və göstərdi ki, keçmiş əsəri məkanında ən qanlı və yaşlı dondurulmuş münaqişənin buzları ərdi. Ümilikdə qeyd etmək istəyirəm ki, bizim bu qələbəmiz tək lokal xarakterli hadisə deyil, həm də ciddi beynəlxalq əhəmiyyətli proseslərin əsasını qoyacaq. Eyni zamanda Azərbaycan malik olduğu nüfuzə əlavə güc dəstək verəcək.